Son vaxtlar insan ümumiyyətlə yaşa dolanda tez-tez çaşkı deməyə başlayır. Amma əslində bu sözün özündə xəta var. Çünki bizi yaradan bizim artıq taleyimizi yazmış. Nə yaşayacağıq, neçə gün yaşayacağıq, nə ömür yaşayacağıq, başımıza nə gələcək, nə qədər sevinə biləcəyik, nə qədər ağlaya biləcəyik. Yəni bu doğrudan da çox incə məsələdir. Ona görə də tez-tez Allaha tövbə eləyirəm. Deyirəm, ya Rabbim, yəni məni bu fikirdən uzaqlaşdır deyə. Keçmişə baxırsan, sıxıntıları yada salırsan, bunu etməsən belə olardı, bunu etsən belə olardı deyirəm. Bilmirəm, niyə çox vaxt bunu deməyə başlamışam. Nəsə. Mən də bizim bir dənə bəzi məqamlar olur, Nadir müəllim, necə? Siz biraz danışsınız, Bəsti xanım biraz, buradakilər danışanda elə bir məni danışırlar, dəli oluram ki... Hə, bir anlıq deyirəm ki... Həm də mənə bax. Ay Allah, nə gözəl gözlərim var. Təşəkkür edirəm. Keçən dəfə də mən baxmamışdım, maşallah, maşallah. Dəniz gözlü. Doğrudan nə gözəl gözlərim. Çox sağ olun. Deməli, o, mən düşünürəm ki, o gözəl gözlərə səbəb bizim kəndimiz, bizim evimiz baxırdı. Dağa, meşəyə, bir də xaçın bizdən başlayır. Həmişə zarafatla deyirdilər anama ki, sən yəqin xoşqədəmə hamilə olanda daha çox meşəyə, dağa, daşa, təbiətə baxmısan. Onu demirdim. Mən bir də hərdən oturanda, belə daha çox sıxılanda, daha çox haqsızlıqlara düçar olanda ki, indi ona görə övladlarım heç vaxt istəmirəm məşhur olsunlar. Çox böyük, ağır bir dərddir. Daşın məşhurluq bizə çox ağır başa gəlir. Yəni, bizi məhv eləyir. Deyirəm ki, hərdən o baxıram, yazılar, o şərhlər mənə deyəndə, dostam. Deyirəm ki, haş ki, o balaca kəndimiz olaydı. Qışda ora traktorla çıxırdılar, zorla çıxırdılar. Heç kəs bir-biri tanımırdı. Mən də kənddə yəqin ki, bir nə bilim, kənddə həyatımı davam edərdim. Mən ya sadəcə televizorda görərdim o insanlar, heç kəs də məni tanımazdı. Bəli. Bəzən bax, onu istəyirəm. Ona görə... Valla, mən belə fikirləşirəm. Valla, Quran haqqı. Hamısı da fikirləşirəm. Bir qırağda oğlum, heç belə... Deyirəm, amma bəlkə də ekran qarşısında olanlar da deyir ki, kaş gəli olardım, necə ki zamanında mən demişdim. Amma indi mən deyirəm ki, uşaqlarım tanınmasın, rahat yaşasınlar, onları kimsə söyməsin, haqqına girməsin, linç etməsin, qısqançlıq, paxıllıq olmasın, sıradan bir həkim, sıradan bir müəllim, inanın mənə bax, böyük oğlum ümumiyyətlə istəmir, balacaları da artıq tamaşaçılar hiss edirsə, mən yavaş-yavaş efirdən onları uzaqlaşdırıram, çünki bilirəm, balalarım ağır başa gələcəkdir, mən dözə bildim. Düz eləyirsiniz. Mən dözə bildim, çünki mən o dağların qoynunda doğulmuşdum, o dağlar mənə güc vermişdi. Həyat dərs almışsınız yəni, ona görə də... Çox doğru da vurguluyursunuz, evlatlarınızı ona görə hazırlamalısınız. Yəni, mən sözünüzü danışırsınız, mən indi o günlərə bir daha qayıdıram. Deyirəm, yarabbi, kaş o günlər olaydı, amma mümkün deyil, bilirəm. Məktəbə hazırlıqsız getdiyim vaxtlar, müəllim məni danlayacaq deyə, orta məktəbdə. Yəni, həyatımızdan keçdiyim o heyvə ağacının ətri məni daha vurardı deyə. Gül açanda, heyvanın ətirin gülündən bir cürə xoş iyi yaramadır. Gözəl bir qoxu var. Yarpağından da gözəl iyi gəlir. Yəni ki, o həyətimiz indi dağılıb, viran olmuş yurdumuzda. İnşallah ki, Qarabağımız Allah həmd olsun, şüral olsun ki, azad olmuş. O yorulara heç olmasa, bu yaşda da olsa, yəni qayıdacaq, bilirəm ki, evlər də qurulacaq, evlərimiz də tikiləcək. Amma o keçmişi qaytarmaq çox çətindir. Ona görə bugünümüzü gözəl yaşayaq. Yaşayaq.